Prezident İlham Əliyevin Salyana səfəri çərçivəsində Salyanda 80 çarpayı yerlik doğum evi və poliklinikanın binasının yenidən təmirdən sonra açılışı olub və Prezident İlham Əliyev burada yaradılan şəraitlə tanış olub. Biz də gəlmişik buradakı şəraitlə tanış olaq və bizə bələdçiliyi xəstəxananın direktoru Ramin Qasımov eləyəcək. Ramin müəllim, xeyirli olsun, uğurlar arzulayıram yeni binada sizə və həkim kollektivinə. Zəhmət olmasa məlumat verərdiniz, bax bu binada əvvəl vəziyyət necə idi və sonradan hansı dəyişiklik oldu burada? Uzun illərdir təmirsiz olan bu şöbə, doğum evi, ginekoloji şöbəsi nəhayət ki, Cənab Prezidentin əmrinə əsasən təmirdən sonra açılışı oldu. Ümumilikdə doğum evimiz 80 çarpaylıqdır. Bu 80 çarpaylıq doğum evi ən müasir avadanlıqlarla təmin olundu. Eləcə də təcili yardım şöbəsi və eləcə də uşaq şöbəsi lazım avadanlıqlarla təchiz olundu. Bu, nəinki Salyan əhalisinin, eləcə də qonşu rayonlarında da doğum və ginekologiya ilə bağlı problemləri olan doğum və ginekologiya sahəsində müraciət edən hamilələrin xidmət keyfiyyətini, tibbi xidmətinin artırılmasında çox böyük rol oynayacaq. Hal-hazırda biz təcili yardım şöbəsindəyik. Şöbənin strukturu müasir standartlara uyğun olaraq qurulub. Burada təcili doğuş, doğuş boksu, təcili müayinə otağı, ultrasəs, exo, kardiografiya, kardiogramma, hamilələrin müayinəsi otaqları, həkim otaqları müasir standartlara uyğun qurulub. Və bütün bunlar onun üçündür ki, bildiyiniz kimi sahə bir qədər həm mürəkkəb sahədir, həm də çox vacib sahədir. Respublikada xüsusi proqramlarımız var ana və uşaq ölümünün qarşısının alınmasından bağlı. O sayların minimum indirilməsi ümumiyyətlə tamamilə aradan qaldırılması üçün həm təcili xidmətin, həm planlı xidmətin keyfiyyətinin artırılması mütləq vacibdir. Bu sahədən, bu baxımdan, bu müasir tikilinin, müasir avadanlıqlarının Salyan rayon mərkəzi xəstəxanasında olması çox gözəl haldır. Biz də həm öz adımızdan, həm tibb personal adından, həm əhalinin adından Cənab Prezidentimizə və birinci xanım Mehriban Xəmaliyevaya təşəkkürümüzü bildiririk. Siz deməli belə başa düşdüm ki, yaxın rayonların əhalisi də bu doğum evinin xidmətlərindən istifadə edə biləcək. Ümumiyyətlə Salyan rayonunun ərazisi kifayət qədər böyük rayondur və qonşu rayonların da kəndləri bu mərkəzə yaxın olduğuna görə bu xidmətlər rahatlıqla istifadə edə biləcəklər. Çünki icbari tibbi siğorta bu tibbi xidməti təmin edir. Ümumiyyətlə, bu xəstəxana doğum evi və poliklinika təmir olunana qədər Salyan əhalisi tibbi yardım sahədən çətinlik çəkirdimi? Təbii ki, şəraitsizlik vardı, keyfiyyət lazımı səviyyədə deyildi. Amma indi artıq, belə deyək, həm şərait, həm avadanlıq bizi məcbur edir ki, bizim həkimlərimiz də bu müasir avadanlıqlarla çalışmaqla bağlı təlimlər keçsinlər və müasir təbabətin xidmətlərini əhalimizə göstərsinlər. Minnətdaram sizə, Ramin müəllim. Biz sizinlə Salyanda təmirdən sonra yeni açılan doğum evini gəzdik. Xəstəxananın direktoru Ramin Qasımov bizə bura ilə bağlı məlumat verdi. Bundan başqa həm də poliklinikanın təmirdən sonra açılışı olub Prezident İlham Əliyevin səfəri çərçivəsində. Növbəti buraxılışlarımızda siz həm də poliklinikada yaradılan şəraitlə tanış olacaqsınız.